بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعين ونستغفر ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. كما تقدم معنا أن من هدي النبي صلى الله عليه وسلم وكذلك الصحابة رضي الله عليهم تطبيق الأمور التي يكون بها تعليم للناس، كتطبيق صفة الصلاة وصفة الوضوء، واقتداء بهدي النبي عليه الصلاة والسلام وهدي السلف الصالح، نريد أن نطبق بإذن الله تعالى صفة الوضوء والتيمم والاغتسال. بسم الله، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين، وبعد. Necə ki, bayaq qeyd elədik, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində idi ki, namazı, həmçinin dəstəmaz almağı və başqa ibadətləri həm sözü ilə öyrədib, həm də əməli ilə tətbiq eləsin. Biz də namazın tətbiqini götürdük. İndi isə həm indistəyik dəstəmazı tətbiq edək, həm təyəmmümü tətbiq edək, həm də qüsul almağı tətbiq edək. Hətta Xulafə ar-Raşidin rəzvanullah əleyhim və minhum Üsman rəziyallahu anh təvəzza əmam el-mələ حتى يتعلم الناس صفة وضوء النبي عليه الصلاة والسلام. Raşidi xəlifələr də həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm Raşidi xəlifələri də onlar da Osman radiyallahu anhu insanların gözü qarşısında dəstəmaz aldı ki, insanlar ondan dəstəmaz almağı öyrənsinlər. قبل أن يتوضأ يأتي بشروط الوضوء. نعم. Dəstəmaz almamışdan qabaq mütləq dəstəmazın şərtlərini yerinə yetirmək lazımdır. الإسلام. Birinci şərti müsəlman olmaq. والعقل. Ağlı başında olmaq. والتمييز التفريق بين الأشياء. Həmçinin seçim yaşında olmaq. والنية محلها القلب والتلفظ بها بدعة. Dördüncü niyyət eləmək dəstəmaza. Onun da yeri qəlbdir. Yəni dillə niyyət eləmək bidətdir. ولا بد أن تكون النية من أول الوضوء إلى نهاية الوضوء. Mütləq niyyət namaz başlayandan namazın sonuna qədər olmalıdır. ولا بد من انقطاع موجب الوضوء أي أنه لا يصح أن يتوضأ وهو يأتي بناقض من نواقض الوضوء، يعني ما يستطيع أن يتوضأ وهو يأكل لحم جزور أو يتوضأ وهو يبول، نقول لابد تفرغ وتنتهي من هذا الناقض ثم بعد هذا تتوضأ. نعم. Həmçinin şərtdir ki, dəstəmazı pozan şeylərdən tam qutarmış olasan. Dəstəmazı pozan şeylər qutarandan sonra dəstəmaza başlayırsan. Yəni dəstəmaz alala o şeylərlə, o şeylər baş verərsə dəstəmaz səhih deyil. Məsələn, dəvət yeyə-yeyə dəstəmaz almaq olmaz. Həm də dəvəti yeyirsən, həm də dəstəmaz alırsan. Çünki dəvəti bozulur. Və yaxud məsələn, bədəndən məsələn, su başına çıxır. Su başına çıxa-çıxa da eyni zamanda dəstəmaz alır. Olmaz. Və yaxud bədəndən yel çıxa-çıxa dəstəmaz almaq. Bu da olmaz. Kəzəlik, la yəsih ən yətəvəzə illə bə'də l-istincaə və l-istijmər İzə kən həzə naqız mucib l-istincaə və l-istijmər. Yəni, bəl əl-ən və ləm yəstəmil lə mə ولا حجارة وأراد أن يتوضأ نقول لا لابد من استعمال الماء أو الحجارة مثلا همسين الشرط تردن بردن هذه دستماز alma مشتن قبل أي كيمسة دستماز onun ayak yoluna çıkmakla ya su başına çıkmakla dəstəmazı pozulsa mütləq təmizlənməlidir ya ya suyla ya da daşla təmizlənməlidir. Yani kimse məsələn ayak yoluna çıkıp ya su başına çıkıp bundan sonra namaz dəstəmaz almaq istəyir, deyir xeyr, birinci sən təmizlən su veya taşla sonra dəstəmaz al. Kəzəlik, labud min izalet ma yemna usul alma ila a'za'i alwudu ila albashara. Fəlav kan ala yadihi məsələn, şey min tila alcidran, şey min alacin məsələn, almar'a tada' əşya ala azafirha. Labud min izalet hazi alashya allati temna min usul alma ila a'za'i alwudu. Həmçinin bədənə suyu çatmağa mane olan şeyləri bədəndən silmək, dəstəmazdan qabaq bunu silmək lazımdır. Məsələn, qolda kraska var və yaxud xamur var, və yaxud qadın barmağına laq qoyub. Bu şəkildə dəstəmaz almaq olmaz. Çünki o, sunun bədənə çatmasına mane olur. Mütləq o silinməlidir, təmizlənməlidir, ondan sonra dəstəmaz alınır. Və kəzəlik, bəhuriyyət əl-mə və ibahətə. Yəni, labud ən ətəvəzə bimə qeyr necis. Nəam. Həmçinin suyun təmiz olması. Suyun təmiz olması, çünki məsələn, mudar suyla dəstəmaz almaq olmaz. Fəilləmə yəcid, illə mə necis məzə yasın ətəyəmməm. Əgər təmiz su tapmasa, yalnız mudar su taparsa, nə edir? O zaman həmin suyu yox, təyəmmüm eləyir. Yəni daşla təyəmmüm eləyir. Və yəkun al-mə mubah, la muharram. Lənnu qəd yəsriq mə, məsələn, və yəcə təvəzzə bih. Həmçinin su da haram su, yuvah su olmalıdır. Haram su olmamalıdır. Yəni, məsələn, oğurluq suyla dəstəmaz almaq olmaz. Fə
فروض الوضوء ستة. دستمازن فرزداره يعني ركنları diye فرزداره 6. غسل الوجه مع المضمضة والاستنشاق. Birincisi yüzü yumak. Buraya hemşinin ağzı ve burnuna su almak da burada dahildi. وغسل اليدين مع المرفقين. Kolları dirseklerle dahil olmakla yumak. ومسح الرأس مع الأذنين. Başa ve kulaklara mes çekmek. وغسل الرجلين مع الكعبين. Ayakları da topuklara kadar yumak. والترتيب أن ترتب على هذا الترتيب. Bu azala bu yumağı yani bu azaları ardıcılıkla etmek. Yani birinci topuktan ayaktan başlamamak mesela. والموالاه أن تتابع غسل الأعضاء ولا تفرق بينهما لأن هذه عبادة متصلة. Yani 6. rükündə 6. fərzdə bu əzələr arasında yani bu əməllər arasında vaxt buraxmamaq. Yani bunları ardıcıl davamlı olaraq etmək. Məsələn bir əzanın birini yuyub gedib başqa iş görüb gəlib başqa o birisi əzanı yumamalısan. Yani birini yudun ardıcıl olaraq tez onları yuyursan ki əza qurumamış. Yani لا يؤخر غسل عضو ويكون الذي قبله قد جف خاصة في أيام الصيف. Məsələn, xüsusən də yay vaxtı, deyək ki, əzanın birini yuyur, ara verir, həmin o yuduğu əza quruyur, sonra o birisi əzanı yuyur. Ha, bu şəkildə olmaz. Mütləq, yəni qurumamış o birisi əzanı yumalısan. Tayyib, eydən, labud yəti bir şurut əvvələn. Deməli, birinci, dəstəmazda şərtləri yerinə yetirməlisən. Minhə, ənəhu yənvi bi qalbi. Əsas bunlardan biri nədir? Qalbi ilə niyyət eləmək. Yusəmmi, yəqul bismillah. Bismillah deyərək, sonra bismillah deyir. Nəam, thumma يغسل الكفين. صار اللريور. ويقتصد في استعمال الماء. شالشب دستماز علندا يعني إسراف إتمة مالسان. نعم ثم يأخذ حفنة من ماء بيده اليمنى. صار صغار النان بيروب الصال وصان. ويتمضمض بأن يدخل الماء في فيه ويسحب الماء بمنخريه. صار الصوي هم أغزنا لرسان أين زمان ده. Həm də hər iki burunun deşiyindən içəri su alırsan. Thumma yumujjal ma' min fi və yastanthir bi an yukhrij al ma' min minxarayh. Sonra bi al-yusra. Sonra ağzından suyu çıxardırsan, sonra sol əlindən də burundakı suyu çıxartmış olursan. Bi garfa vahida. Yəni bu bir ovucun olur, yəni bu. Ya'khud hafna min ma' bi yadihi al-yumna. Thumma yudkhil al-ma' fi fih və yashab al-ma' bi minxarayh. ثم يدير الماء أدنى إدارة ويمج الماء من فيه ويستنثر بيده اليسرى. يعني bir ovuca hem ağız bir ovucun hem ağzı alırsan hem buruna. Ondan sonra ağızda suyu yakalayırsan ve burundan da suyu sol elinden de burun ağızdan suyu sonra çıkartırsan ve aynı zamanda burundan da suyu çıkartırsan. ثم يغسل الوجه مع اللحية من منبت الشعر المعتاد إلى أسفل الذقن ومن شحمة الأذن إلى شحمة الأذن عرضا. Sonra üzü yuyursan. Üzü yumağın da həddi, yəni saçın yuxarı, bitən saçın bitən yerini alnından yuxarı, oradan çənənin qutaracağına qədər və saqqal da eyni zaman saqqal da yuyulur və sağdan, sağ qulaqdan da sol qulağa qədər üzü yuyulur. Nəam. Qulna yuhavil qadral mustata, yəni yəqtəsid fə istəmal ilmə. Dedi ki, bacardığın qədər israf eləməmən sən. Yəni, suda israf eləməmək lazımdır. Nəam. Tayyib, thumə bə'də həzə yəqsil əl-yədə l-yumnə. Sağ əldə daxil olmaqla, dirsəkdə daxil olmaqla sağ əl qolu yuyursan. Barmağın ucundan dirsəyə qədər. Dünən yəşrə fəl-əzud. Yəni, artıq dirsəkdən yuxarı yumaq olmaz. Əl-yumnə, thumə l-yusrə. Sonra isə sol tərəf, sol əl yuyursan. Nəam. Keyfə nüfərriq beynə l-məsh vəl-qəsl. Yaxşı, məhz çəkməklə yumağın fərqi nədədir? Al-qasl yətəsaqat al-mə. Yəni, qatalat al-mə tətəsaqat. Hədə al-qasl. Amma al-məsh la yətəsaqat şey. Yəni, məhz çəkməklə yumağın fərqi nədədir? Yuyandan sonra sənin qolundan su damcırlayır. Amma məhzdə isə su damcırlamır. Thumma yəmsəhə al-rəs. Məhz la qasl. Sonra əli istadıb, yalnız başa məhz çəkirsən. Yəni, burada yumursan başı. Yalnız başa məhz çəkirsən. Yəbdə bi müqəddimət ar-rəs. Başın əvvəlindən başlayırsan, sona qədər gəlirsən. İlə qafəthun məud mərə oxra. Boynun dalından da sonra əvvəl başa qaytarırsan. Thumma yudxil səbbəhətəy fi samaxəy udunəy. Sonra barmaq, işarət barmağını, hər işarət barmağını qulaqlarına salırsan. Və yəmsəh bil ibham zahirəhumə. Sonra tək barmaqla qulağın arxasını və
qabağını nəsə məs çəkirsən. Lə yaxud mə cədid ilə əzunəyin. Qulaq üçün məs çəkəndə onun üçün müstəqil su götürməyə ehtiyac yoxdur. Yəni başım götürdüyü su ilə eyni zamanda qulaq çəkirsən. Və lə yəmsəhə rəqəbə. Sonra boyuna da məs çəkmirsən. Thümmə bə'də həzə yəqsilə rəcilə l-yumnə mə təxlil əsabə rəcləyin bəxunsuri və həzə sünnə. Həm sonra isə sağ ayağını yuyursan topuğa qədər və bu tək barmağını, şeyxin göstərdiyi barmaqla barmaqların arasında oxalayırsan. Ma'a al-ka'bayn. Həmçinin topuqlar da ora daxildir. Yəni yanında topuqlar da yuyulmalıdır. Və la yaqsil as-saqayn. Yəni ki, dizi artıq yumursan. Yalnız topuğa qədər topuq da daxil olmaqla yalnız topuğu yuyursan.